götür komedi xana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi xana. Yepyeni sahneler edirik her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz. Sizin karşınızda komedi xana. Efire kayırdı komedi xana. Sponsorumuz Predo məhsullarıdır. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması ilə yanaşı bir o qədər də sərfəlidir. Hələ bir özəlliyi də var ki, lap möhtəşəm. Sadəcə zəng edirsiniz və ya mesaj yazırsınız, düz qapınıza qədər ödənişsiz şəkildə çatdırılır. Yuyucu tozları, qabyon şampunları, gelləri, uşaq şampunları, maye sabunları, nəm salfetləri, hamının bilib istifadə etdiyi o məşhur əmici yumuşaq uşaq bezləri. Bu məhsulların keyfiyyəti ilə yaxından tanış olun. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quicks əşyalarıdır. Quicks əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisat mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quicks-in şirə çəkəni, ət çəkəni, kofi üydən aparatı, mikseri, feni, tost soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cihizdir. Quicks əşyaları, evimin əşyaları. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Uşaq sahibi olmaq istəyən ailələrə şad xəbərimiz var. Türkiyədən xüsusi olaraq dəvət olunmuş məşhur həkim professor doktor Cihangir Mutlu Ercan Liv Bona Dea Hospital Sonsuzluq Mərkəzində riskli hamiləliklər, ginekoloji əməliyyatlar, sonsuzluğun müalicəsi, yumurta dondurma, embriyon dondurma, polikistik over, ginekoloji xəstəliklər, uşaqlıq yolunun əməliyyatı, azoospermiya, endoskopik cərrahiyyə, yumurtalıq kistaları, qadınlarda fertilliyin qorunması və bu prosedurları həyata keçirir. Sponsorumuz Şəxsi Avto Ehtiyat hissəsi mağazalarıdır. Şəxsi Avto Ehtiyat hissələrinin sayıcə 18-ci mağazası olan Çobanzadə filialı artıq xidmətinizdədir. Şəxsinin bu yeni filialı digər mağazalarda olduğu kimi Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza Bəkir Çobanzadə küçəsi 19 ünvanında yerləşir. Şəxsi, illərin təcrübəsi. Gəlin, gəlin. Salam əleyküm. Salam əleyküm. Salam, salam. Psixoloqsuz da? Bəli, bəli. Lap yaxşı. Salam, doktor. Ələkmə olar, doktor? Bəli, bəli, oraya ələkmək üçündür. Çox sağ ol. Birinci sana otur. Hə, yaxşı. Çox sağ ol. Ananızdır. Görsən? Yoldaşımdır. Yoldaşınız, lap yaxşı. Psixologiyada buna deyirlər ki, sevginin gözü kordur. Yəni, bu psixologiyada qeyd olunur. Bəli, belə bir deyim var. Buyurun, nədir probleminiz? Probleminiz çox görsənir, xanımda aşıb daşır. Buyurun. Bəli. Belə qıraqdan baxanda, yəni, hiss olunmur ki, problemli adamları. Buyurun, xanım. Bilirsiniz, doktor, son vaxtlar ailəmizdə problemlər yaşayırıq. Ailəmiz soyur geriyədə, bir-birimizdən münasibətlərimiz çox körlanıb. Soyub. Bəli, bəli. Bilirsiniz, necədir? Mən ümumiyyətlə sizin probleminizin soymağına təəccüblənmirəm. O, münasibətin qızışmağını mən təəccüblənirəm. Bilirsiniz, mənim intuisiyam ümumiyyətlə çox güclüdür. Bax, mən sizə deyim, sizdə əsas problem nədir? İntuisiya çox özür istəyirəm, köməkçimizdir.
Yok, daxildən gələn bir şeydir. Yaxşı olar ki, məktəbi 11-ci sinifə kimi oxuyasınız. Hədi, vaxtında qismət olmadı. Bəli, biz intuitsən mənə onu deyir ki, bu xanımın atası bina tikan olub. Bəli. Bəli, onu da siz görmüşsünüz, xanımın qara qaşına, qara gözünə yox, atasının qara qalinvagində o binalarına vurulmuşsunuz və qızı almışsınız. Sonra isə kişi bankrot olur və gəlmişsiniz siz psixologa. Bunu mən düz mü? Vay, inanırım sizi ki, siz doktordan çox baxıcı yoxşursunuz. Yəni, halal olsun sizə. Yox, mən baxıcı deyirəm. Yaxşı gəldik. Mən baxıcı deyirəm, mən elə haramzadə işlərlə məşğul deyirəm. Mən sadəcə olaraq mənim 6-cı hissim çox güclüdür. Hətta 7-ci hissim də var. Burası onu hələ xoddamıram. Onun vaxtı var, xod deyəndə psixod deyəcəm onu. Aydın. Buyurun, nədir, dərdiniz nədir? Kəbir doktor, siz hamısını birə-bir dedicək. Toç patoçu, birə-birə. İnandırır, mənim atam binalar tikəndə bu məni necə sevirdi. Necə dəli divanə idi mənim dərdimdən. İnandırım sizi ki, hətta işdə çaşqasının üstündə mənim şəkilimi vurdurmuşdu. Çaşqanın içinə? Üstünə də. Üstünə. Yerləşmişdi mindir? Ara yerləşir, çaşqanın üstə ara yerləşir. Məcbur qaldım, samvarı üstə yerləşdirdim, bu boyda, mis. Bəli, bəli. Ona da yerləşmədi, ona da yerləşmədi, inandırım səni. Əş, onun nə fərqi var ki? Atamın kranı diyandı, bizim sevgimizdən orada diyandı. Kran diyandı, sevgi də diyandı. Bilsiniz, bunu psixologiyada belə deyir, qabağa düşmək istəyirdiniz, dala düşdünüz. Psixologiyada bunu deyirlər. Ona elə qeyd olunur, o psixologiyada. Bəli, bəli, psixologiyada var elə bir şeylər. Nədir problem, nədir? Bax, niyə, nə olub, nədir? Əsələn, şahitiniz nədir? Belə şahitimiz deyəndə ki, yəni belə də gəlmişik sizdən vəhsət alaqda. Görək, nə vəhsət görürsünüz, niyə? Əsəsən, nələr olur, xanım? Nələr olur deyəndə ki, bu insan gün ərzində doktor məni axtarmır. Bir dəfə də olsun, zəngili məni axtarmır. Ölmüşəm, qalmışam. Bütün günü mən bunu yığıb axtarıram. Zəngilirəm, üzmə ad boy. Qulağıma ad boy. Nə qədər olar? Yox, onu dəqiqləyək. Qulaq yoxsa üz? Qulağıma da. Görüntülə yığanda taraq, üzmə ad boy. Nə qədər olar axı? Mesaj yazıram ona ki, aşqım, böcəyim, çicim, həyatım. Az eləmə onu. Nə olar, bir də şəkilimi çək göndərdə, mənə darıxmışam sənin üçün. Qarbəyaz əşqim. Bana bak, buna bak. Ətim tökülür, ətim. Mən ona görə belə arıqçınız, abi. Evlənməmişdən qabaq 110 kiloydum. Bak, bunun bu sözlərinə görə mən arıqladım, burnuna qoydum. Bütün günü ət tökülür, bütün günü ət tökülür. Yaxşı. Kar denəcək, yox, sən kar adamsan, kar adamsın. Kar denəcək. Bu cürə sevgi dolu mesajlara bu nə yazsa yaxşıdır, doktor? Nə cavab versə yaxşıdır? Mənə deyir ki, ay qız, evə gələndə nə alın, nə çatışmır evdə? O cürə mesajın cavabına bax bunun. Nə yazmalıyam, ay doktor? Nə yazmalıyam? Mən işte, mən orada çertör çəkim, yoxsa buna mesaj atım. Nə yazmalıyam? Sən də bir kişisən də indi. Kişisən də deyirəm, bir məsləhət verərdin, biz də onu eləyərdik. Yox, bilirsiniz nəsədir? Sevgi bir başqa bir şeydir. Bəli. Zək gəlir, elə bir şeydir. Sevgi, narat olun. Sevgi bir başqa bir şeydir. Siz işdə ola bilərsiniz. İşiniz çox ola bilər. Amma ailəyə vaxt ayırmaq lazımdır. Siz ən azından gündə iki dəfə siz həyat yoldaşınıza cavab verməlisiniz. Onunla maraqlanmalısınız. Bəlkə onun bir dərdi var. Bəlkə onun bir səri var. Bəlkə sizə bir onun deyəcəyi bir sözləri var. Mütləqdir. Yəni o sizə zəng eləməlidir. O kimə zəng eləməlidir? Yoldaşına zəng eləməlidir. Həyat yoldaşına zəng eləmə, o durur, mənə zəng edəyəsi deyir ki. Sizə niyə zəng eləməlidir? Məsəl üçün. Yəni, sizə üzr istəyəm, bir dənə cavab verəm. Buyurun, buyurun, problem yox. Hə, Rübabə. Rübabə, mən işləyəm, Rübabə. Rübabə, mən işləyəm, Rübabə. Hansına cavab verəm, ona cavab verəm. Pasiyyət gəlir, Rübabə. Bildim, işdir, bu da işdir. Mən bundan çörək qazan, Rübabə, mən gəlməyim ora. Rübabə, mən gəlməyim ora. Atımı üçün xarab ağızda. Atımı üçün xarab ağızda. Ailədə təmkinli olmaq lazımdır. Təmkin mütləq, səbir. Hər bir şey, məsələn, mən sizdə partlayan sifət gördüm. Partlamaq lazımdır. Yox. Fatma lazımdır. Bəli, sevgi, sevgi ilə qarşı. Mən tam fikrim mənim getdi. Harada qalmışdır biz? Deməli? Ailəyə vaxt ayırmaqda qalmışdır. Vaxt ayırmaqda qalmışdır. Bəli, zəng eləməlisiniz. Bəli. Yenə deyirəm, bu əgər sevgi bağları olmasa... Aşağı. İşdəyəm mən. Nə olur?
Bak. Doktor çok özür dilerim. Desen nasıl problem var ha? Yoksa yok yok, narahat olmayın. Yani ver. İş aileden üstün olabilmez. Birinci aile sonra iş. Çok güzel dedi. Çok güzel dedi. Çok güzel dedi. Ver buyurun. Bu beni o kadar sevirdi. O kadar sevirdi doktor. O kadar sevirdi. Bəli, boşluq olur yani. Tebrik adamın pullu olan vaxtlarında. İnandırım sizi ki, ciğer akşamlarında babalinin qabağına 100 man atıp, bəli, bir diri yüzlü atıp benim adımı çektirirdi. Sevginin gücüne bak. Dadan yazma salma da. Dadan yazma salma kaşınmatır beni. Bu da ki sen elin bəzəyəcəm ki, dadan toyunda o kadar bəzəməmişdin. İyi. Buyurun, devam edin doktor. Gözel danışırsınız ona göre. Esasen nelerden şikayetçisiniz? Bak, ben bilmek istedim hanım da. Bak, ne olur esasen? Hiç ne? Uşaqlarına, ailesine vaxt ayırır mı? Tamamıyla yok doktor. Tamamıyla yok. Deyim size ki, bəli, atamın pullu olan vaxtları, binanı tiktirən vaxtları, bəli, bu, beni evden bayrağa çıkmaya koymurdu. Uşaqları mektebe bakçıya öz apabı getirip gelirdi. Dalaşırdı, dalaşırdı ki, deyirdim, koy mən aparımı, deyirdi, yox, sən əziyyət çekme cigər. Sən otur evde, mən özüm aparacağım. Hı. Mən de kiçik oğluma atamın adını koymuşam. İnandırım ki, o uşağa necə xüsusi qayğısı var idi bunun, xüsusi qayğısı. Elə ki, atamın fundamenti çöktü. Çöktü. Hələ bizim sevgimiz hələ o gündən çöktü. Uşaqlar ata üzü görmədi. Ata qayğısı görmədi. Hı. Bu evde yatanda, uşaqlar mektəbdə. Uşaqlar evde, bu yolda. Uşaqlar qovuşmur ataya. O gün kiçik oğlum qaça-qaça gəlib, mama, mama, spalində bir dənə əmi yatıb. Spalində əmi yatıb. Uşaq deyil. Kim idi o? Kim idi o? Oğlum. Ya, yatan kim idi? Ben olacağım da, sen kim olacak, hep başka. Biyabır olduk. Nerede ya? Yer yanı görmürler de. Gelin olabilir, ailede başka problemler çıkıyor. Görün, uşaq ata yüzü görmür, hele bir emek kimdi de, ata da daydı mı ata? Ben neyle malamay doktor, neyle malamay doktor? O vakti elə bir bunun dadası o vazifada olan da işleyen de, pul sel kimi gelir. Bəli. İndi o sel qurudu. Bəli. Bir mənzili 5 defara satırdı. Bəli. Başa düştü. Rubab hemen işleyem. Bəli. Bəli. Bir iki dakika bence siz de ailenize vaxt ayırasınız. Çok özür dilerim. Yok, narahat olmayın. Danışırsınız. Danışın. Yok, mesela problemi adam hoşçuysun. Yok, yok, narahat. Yani bize göre avar olmayın da. Ona göre. Gel, gel, gel. Ha, şimdi ben pulu neden sattırım? Ben uşağı fikirleşeyim, arvadı fikirleşeyim, onların kursu, pullarını fikirleşeyim, yemeği fikirleşeyim, suyu fikirleşeyim. Böyle olur da. Yok, ben sizinle razı olurum. Yok, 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 yok. Gelin bir de danışın. Gelin bir de. Ben sizinle razı olurum. Siz, yine deyirəm, bu uşaq, uşağa mütləq nəvaziş göstərməlisiniz. Nəvazişsiz olmur. Razıyam o da. Uşağın maraqlı deyil, atam harada işləyir. Bu sizin bir atacın borcunuzdur ki. Bir dəqiqə özür istəyirəm. Buyurun. Rübabə, mən işləyəm, Rübabə. Hani uşağın ad günü apar da. Apar restoranı, bir tane yesin içsin. Uşağın ad günü nə istəyər? Uşaq ad günündə bir tane qan burger istəyər. Al, ver, yesin də. Ver bu burger. Uşaq atadan çox burger istəyir. Ver dana. Ne gelin? Rubaba, ben işteyim Rubaba. Narahat olun, siz gitmeyin. Narahat olun, Melih, Melih. Zahmet olma, eleşin, eleşin. Yok, eylem yani öz, biz öz problemimizi hallederiz aramızda. Siz öz problemimizi halledin, sonra gelerek. Yok, yok, narahat olun, bir tane bir şey. Rubaba, ben gelmeyeyim o harabiye. Ama ne, gelin, kul olma, amma, ben ne, gelin. Şu şamdı, veriyorum, gelerim, 11'de gelerim, tortu keserim. Oldu Rubaba, oldu Rubaba, oldu Rubaba. Buyurun, Melih. Bəli. Neşte oturda görürüz. Oturaq. Hə, oturaq. Bəli. Uşaqlara qayğıda qalmışdır. Bəli. Nəvaziş göstərməlisiniz. Biraz önce... En azından bəli, həftədə bir dəfə onları harasa çıxartmalısınız. Çox harasa aparmalısınız. Bəli. Gəzməyə aparmalısınız. Yaşa. Bu olmalıdır. Bu olmasa, bu olmasa. Rubaba! Dədəyin, dədəm! Gitme kardeşim, siz ne edirsiniz? Yok, hepsi yedek de öz problemimizi evde hallederek de. Yok, ben halledeceğim sizin problemini, narahat olmayın. Ya, çok da güçlü. Yine cebrun, narahat olmayın. Ceyran. Deyirəm cebrun, ha, ha, ha. Asabından oynama, çek bir tarafa. Yok, hangi sende çek bir tarafa, ha? Oturun burada. Oturun burada. Deyirəm, bir tane psikolog tanış var ya, deyirəm, lazımsa göndərim gedin bir kursu yanına. Söhbət bağlandı, söhbət bağlandı. Uşaqlarda uşaq... Söhbət bağlandı. Bağlandı, bağlansın, bağlansın. Bir sən, o uşağa siz nəvaziş göstərin, nə vaxt göstərəsiniz? Ay, yaxşı. Bildim, mütləq. Bəli, siz deyin. İştirak eləməklə, siz ad günü olsun. Fərq yox. Ay, soğur, bəli. Mən elə ad günü yox ki, onu mən bıraxım, mən hər bir ad günündə. Bəli, buyurun, buyurun, danışa, dərdinizi deyin. Harada kalmış? Burası zerttim, aman. Uşaqlara nəvazişdə kalmışlar. Deyirəm ki, ay doktor, bu benim markete... Bir, bir. Kalk ayağa düzünlüdür. Kalk ayağa da birinci sen.
Uşaqlara nəvazişdə qalmışdınız müəllim. Yəni bu nəvaziş olmalıdır. Bu olmalıdır. Gözəl deyir. Bəli. Buyur əyləş. Sən əyləş. Əyləşə bilərəm. Sən əyləş. Sən qal. Əl qaldır. Sən qal. Əl qaldır. Onu bir dənə. Hə, buyur. Nədir? Əsas nədir? Deyirəm ki, atam pullu olanda nə oldu? Divan da qalxdı həyəcandan. Deyirəm, atam pullu olanda bu məni həyətdəki marketə də buraxmırdı. Deyirdi ki, gərsən marketə ayaqla düşmə, maşınla aparım səni. Bəli. Amma indi bütün Bakının taksi şoförləri hamısı məni tanıyır. Taksilərdə gezməkdən ömrüm dayır. Sən əyləş, sən qalx. Deyim, deyim, deyim. Bəli, buyur. Cavir də. Məlumə, ona deyim. Buyur. Deməli, mən məcburam da o eləməyə də. Mən elə bir ayda bunların pulunu çatdırıb, onların pulunu çatdırıb. Bir an ola. Buyurun. Rıla bə, mən işləyəm. İtin qurdun yanında məni danışdırma. O işimizi gör, həy? Mən abitar vəcələdim. Qarar edəmsən. Ayaq yoluna dəyəm gəlin də mən. Böyrə problemim var kişidə. Ola, oturun burada, sonra otur. Yoldaşında böyrə problemim var idi. Otur. Otur. Gələcəm, danışa... Alacam da, bir dənə tort alacam, mən gələcəyim. Gələcəyim, narahat olma. Baba, gələcəm, narahat olma. O gün giriyor, tort döfürəcəyim, şan döfürəcəyim, bəli. Nə canımız burası? Dərdimizi deməyə gəlmişik. Buyurun, buyurun, buyurun. Deməli, taksidə qalmışdı da. Oturaq. Sən otursan qal. Otursun, mən deyim. Mən məcburam da bunu taksilərlə yola salmağa. Niyə? Çünki mən məcburam ki, işdən gəlib ailə... Ailə pücəndən 10 manat ayırım. Bəli. Bunu hər dəfə çıxıb gəzdirim, gör, ayə hara gəyib çıxır. Ona görə deyirəm ki, 2 manat, 3 manat taksiyə bir. Gəz də, yəni elə demək istəyirəm. Kim gəzsin? Arvadım gəlsin də, yəni... Taksidə? Taksilərdə gəlsin, rahatsız olsun da, yəni bir də işləməsin. Baxın, baxın. Siz işiniz ola bilər. Ay, sağ ol. Gücün ola bilər. Olar oturun mənim. Olar... Buyur. Mənim. Təşəkkür edin. İşin gücün ola bilər. Bəli. Ama... Bəli. Həyat yoldaşı səndən nəvaziş gözləyir. Uşaq səndən nəvaziş gözləyir. Bəli, tamamilə bəli. Uşağın atası kimdir? Lan şu uşağın atası kimdir? Lan ben uşağın atası kimdir? Uşağın atası kimdir? Dünən da. Mənəm. Dünən uşağın, bax. Uşağın atası sənsən. Uşağın atası taksi şoförü deyil ki. Bəl, ay... Taksi şoförü deyil. Yox. Taksi şoförü deyilsin o. Mənəm. Özü bitirmişəm, bir dəqiqə. 10 dəfə taksi şoför aparanda, bir dəfə ata kimi sən aparmalısın. Yaşa, gözə dedim. Mən niyə aparmışsın? Aparmaq lazımdır. Aparmaq lazımdır. Sən gəlirsiniz işte. Sən gəlirsin. Rübabə, sənin yanasan, Rübabə. Açıldın, min taksiye gittin. Ara geçsin sen. Sen ara geçsin. Sen ara geçsin. Yok, ben zaten sen ara geçsin. Ben Rubabe ile danışsam. Hala bir daha Rubabe ile danışsam. Rubabe! Az işlendirmeden bu yana gelmiş. Başlık alıp. Sen ara geçsin. Az Rubabe at boy ver. Danışdı. Rübabət boy verdi. Deyir, əbi yox, evə gec gəlsə əbi yox. Baxın, bəl. Sən aparmalısın. Uşağa sən gözünlə danışın. Aliyə bağlılıq olmalıdır. Bəli, tamam. Olmasa olmur. Ay, sağ ol. Olmasa olmur. Bəl, düz. Mən də çatdıramıram, ona bir dənə danış. Rübabə ilə danış. Ona söz söhbət düşər. Narahat olma. Ona söz söhbət düşər. Salam verə şübhə, Rübabə bacı. Bəli. Nə qarım? Bir dənə çox üzr istəyirəm. Bacı nəsə səbəti. Ağzını danışın bilmir. Bir dənə özünü. Rübabə. Rüba. Hala qızışdırdın, hala qızışdırdın görünə deyir. Götürsən götür. Qalmışam ortalıq deyir Rübabə. Bir daha. Deyir ki, hala özümüz görsək söhbət edəyək. Mən də. Ha, Rübabə. Öldü. Rübabə, mənim dədəm bunun dədəsi. Alıcı, dədənin söhbəti var. Bir
rəhmətə gedir, yox, babası. Rəhmətə gedir, ha. Sağ ol, ölənlərə rəhmət. Çox sağ ol. Adboy verir. Elə özün yola qoy da, sən canım, mən de ortalıqda qalmışam. Ha, yaş, adboy vermirəm, ürəyimi boşalt. Bəl. Qardaş, doktor. Deyirəm, biz salamatsa gedək. Sən öz, bizə deyim vəsiyyətləri, özünə bir dənə dərk elə. Biz boşluq olar yerə gələrik. Biz belə baxanda çox xoşbəxtik. Bəli. Xoşbəxtsiniz mi? Bəli, çox xoşbəxtik. Elə xoşbəxtik. Ay, ay ya. Yox, qucalıq dur. Yəni... Ümit sonda ölür. Bəli. Əgər belə bir arzunuz varsa kömək edə bilərik. Yox, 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 yox. Başka biz gedə bilərik. Gedə bilərik, icazə versin. Amma bir qucaqlaşır sonra. Bəli. Mən o sevgini görürüm. Əl-ələ tutun heç olmaya. Yox, biz sonra qucaqlaşacaq. Gedək, biz gedək. Gedək, gedək. Rübaba bəzə sağ ol, deyəsən. Sağ olun, sağ olun. Səni bir de çalışanlar soxdun. Hacan Rübaba. Gəlləm, ömrüm günüm, gəlləm. Oldu, oldu. Bunlar pisi görməsələr, yaxşının qədrini bilmirlər. Ay kişi, neçə gündür mən yata bilmirəm. Niyə? Uşaq altını istadır, nə özü yatır, nə məni qoyur yatmağa. Arva, bu gündən sənin canın qutardı. Bax, Prado baby. Keçirsən buna, bu bezdən sonra uşağın altı olur qupqurur. Uşaq tənizə yatır, maşar maşar. Əla, bunu al, gətir də. Ver bura. Gedin, uşaq da yatsın, mən də rahat yatım. Gecən xeyrə. Mənə bax, deyorum, bu gətirdiyim mal keyfiyyətlidir. Bizim bu malın keyfiyyətinə söhbət yoxdur. Aha. Mən Relmar qrupun əməkdaşıyam. Şəhərdə gördüyünüz nə qədər yaxşı bina var, ha. Onların qapıların, pəncərlərin hamısını biz quraşdırırıq. Bir qram səs eləmir. Aha. Cam balkon. Giotin. Hebe-şebe. Bunlar deyəsən ciddi şirkətdir, nəsə buna fırladamayacam. Yenə obrlar gəlirdi, deyirim ki, bəyənmirəm, çıxırlar, gedirlər, mal da qalırdı məndə. Nə eləməlim, pəncərəni inəyim? Heç nə, quraşdır, görüm nə fikirləşirəm. Bak üstə. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Çünki Gədəbəydəki təbii bulaqlardan yığılan Slavyanka suları minerallarla zəngin tərkibi səbəbi ilə sizi gümrah tutur. Digər sulardan fərqli olaraq Slavyankanın mineral tərkibi qorunub saxlanılır. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Təşəkkür. Qovmağaba gəldi belə deyorsan, ad deyil. Biz heç ara vermədən dostlar ikinci səhnəciyi keçmək istəyirik və istəyirəm ki, ikinci səhnəciyi haqqında yüngülvari bir məlumat verəm. Məlumatınız nədir? Artıq sosial şəbəkədə görürsünüz ki, sosial verilişlər dağıdır. Dağıdır və orada bir-birindən maraqlı hadisələrə baş verir. Biz də bu hadisələrə bigana qala bilməzdik. Ona görə bizim özümüzün də sosial verilişimiz var. Səni tapsam, pis olacaq. Qarşılayın. Ay, dədə. Salam. Axşamınız xeyir olsun, mənim əziz izləyicilərim, əziz tamaşaçılar. Mən xoşavazla, səni tapsam pis olacaq. Verilişi efirdədir. Ay, Qaraxan. Ay, Qaraxan, sən burada nə inirsən? Xoşavaz xanım, dünən heç mən evə gedmişəm ki. Dünən veriliş bitdi, girdim tualetə. Aha. Çıxdım, gördüm, qapını bağlayıb gedmişsiniz. Elə qaldın studiyada. Elə fırranıram mən studiyada. Ay, aman, ay, aman, mən şokdayam. Mən şokunda, səni buradayam da, dedim. Mən, inanın ki, bizim verilişdə elə hadisələr baş verir ki, bəzən mən şaşırıram. Bəli, şaşırıram. Nə var siz üstünə? Buyurun, keçin, növbəti iştirakçıları dəvət edirik. Buyurun, buyurun. Gəlsin iştirakçılarımız alqışlarınızla. Bravo, bravo, bravo.
Hörmətli izləyicilərimiz. Bugün mən Xoşavaz xanım gəlmişəm sizin problemləri həll eləməyə. Xoşavaz xanım. Bəli. Mənim arvadım mənə yemək vermir. Nənim gəlim sən yemək verin. Nəylərlə uğraşıyoruz, nəylərlə uğraşıyoruz. Xahiş elə mənə artıq əsə keçmədim mən. Belə. Bu nə deməkdir? Əzizlərim, əziz izləyicilərimiz. Biz səni tapsam pis olacaq komandası olaraq sizin problemlərinizi həll edirik. İnanın mənim səmimiyyətimə, öz problemlərim qalıb bir qırağa, kombim yanmır. Soyuq su ilə başımı yuyub gəlmişəm verilişə. Düşmüşəm sizin problemləri həll eləməyə. Elə ona görə də keçək ilk iştirakçımıza. Bəli. Bəli, Qaraxan. Bəli. Buyurun. Xoşavaz xanım. Hə? Mənim arvadım mənə qapaşmır. Ay, aman. Ay, aman. Niyə açmır? Niyə? Bunalıyorum. Əziz izləyicilərim, bunalıyorum. Bunalıyorum. Bulanıyorum. Buyur, Qaraxan, danış. Dedin ki, məni çıxart verilişə, Xoşavaz. Mən öz problemlərimi danışmaq istəyirəm. Buyur. Bəli. Xoşavaz xanım, mənim şikayətim o Salmandandır. Salman səndən. Kimdən, hə? Onun bir dənə başına baxın. Səkicin dalında mıx çıxardan yer olur, hə? Köçünü həmin onu mıx çıxardan yer olur. Bəli. Hə? Nə? Onun iti mənim oğlumu tutur. Hə, yerə, yerə, içindən məşğul ol. Ay, ay. Məndən şikayət edir. Sən nervidən başım gicəlləndi. Hə, Salmanın daş üçsün sənin başıma. Niyə? Nə şikayət edirsən həm məndən? Qoy deyim də. Hə, nədə? Ay, mən şokdayım, hörmətli tamaşaçılar. Siz görün, mən nəylərlə uğraşıyorum. Söyüşün, qıda yığışdırıcam. Gəlib ki, iti mənim uşağımı dişdiyib. Ay, ay, ay. Özüm danışım. Xoşavaz xanım, danışım da. Danış. Mənim... Xoşavaz xanım. Bəli. Buyur. Mənim arvadım mənim şalvarımı yumur. Gətir şalvarımı yum. Oo. Buyur, Qaraxan. Qardaş. Qardaş, səni yuardın prosa, mən yaxşı ütləyə bilirəm. Mən onun iti mənim oğlumu tutub. Özə mənim oğlum elə tərbiyəli, elə qanacaqlı uşaqdır. Uşağı it tutandan uşağın qanı olub it qanı. Qardaş, çatanı qapı. Güldün nədə? Hə. Mənim itim sənin oğlumu dişləyib də, hə? Bəli. Abi, bu iti çağırın da, verilişə. Məni niyə çağırın? Ay, Salman. Mən dişləmişəm. Başım gicəllənir sanırsan. Xeyr, xeyr. Xocabaz xanım. Qoy deyim, qardaş. Özə uşağın, bağışda məni elə yerindən dişləyib ki, uşaq nə otura bilir, nə dura bilir. Gedmişəm taliyyətdə, sənlə mənə bağışda, onu təzə çıxartmışıq. Eləmişik bilir Rayonski yerdən. Nə ayıraq, canımızın dərdini. Haa, yaxşı, otura bilər. Bir dəqiqə, Salman, bir dəqiqə. Sən nə demək istəyirsən? Demək istəyirsən ki, sənin itin bunun uşağını dişləyir. Dişləyir, subu tələsin. İti çağıraq. Haa, iti çağırın. Mikrofon taxaq, 30 liraq burada. Benim mənə məzul edəsin. Ay, qəlbim, qəlbim. Mən şokdayam. Mən şokundasın. Mən kimlərlə, nə? Buyur, buyur, danış, necə olur? Mən nə demək istəyirəm? Sən subut elə ki, mənim itim sənin oğlumu dişlədi. Orada hadisə yerində, hadisə yerində. 10 dənə it var idi. Hə, imin o mənim itim dədi dişlədi. Bəli, sizin itinizi, mən itdən tanıyıram. Ay, geri-gedə, itdən tanıyıram. Mən iti tanıyıram, sən kimi tanıyıram onda. Nə demək istəyirsən, ay Salman? Nə demək istəyir bu əziz tamaşaçılar? Biz indi gətirək, DNK test eləyək ki, bunun iti, bunun oğlunu dişləyib ya yox? Nədir sənin fikrin? Nədir? Nəhtər nədir, bu mənə şər atır. Şər atır. Şər atır. Xeyr, şər atmıram. Mən sübut eləyəcəm ona. Mən 2 gündə buradan 3 qalıram. Buyur, mülkədar, sən nə demək istəyirsən bu haqda? Mülkədar. Aybəniz xanım, siz bizim verilişə gəlmişsiniz. Məndən xahiş elədiniz ki, Xoşavaz xanım,
Çıxım, mən də danışım problemlərdən. Bəli. Deməli, Aybəniz xanımın oğlu özündən, əziz tamaşaçılarımız, mən şokdayam, özündən 15 yaş böyük xanımla qaçıb. Buyurun, Aybəniz xanım, danışın. Deməli, Xoşabaz xanım, mənim oğlum özündən 15 yaş böyük gəlini götürüb qaçırdıb. Dədəsi zəng vurdu buna, dedi ki, ağlımı başlayıq, ged otur dədənin yanında. Qız da dedi ki, mənə həylə dədə, həylə nənə, həylə nəvə lazım deyil. Mənim oğlum da biraz ərkə söndü Xoşabaz xanım, bibisinin yanında böyüyüb. Bibisi də o günləri toya gedib salıb sırğasını itirib. Qızın dədəsi dedi ki, sırğanı gördüm, gəlin tapdı. Çağırdılar gəlini üzləşdirməyə, gəlin boyun olmadı. Dedi, mən sırğa zat, heylə sırğa, heylə qulaq, heylə itki görməmişəm. Qaynata dözmədi, gəlinin qulağının dibinə bir şillərini qoydu, gəlin hissləndi, getdi mikrofonu götürdü, dedi, mən heylə dədə, heylə nəvə, heylə mikrofon görməmişəm, istəmirəm. Ay, Aybəniz xanım, ay, Aybəniz xanım, bir dayanın, bir durun, mənim başım getdi, mən error verdimi? Siz nəydən danışırsınız? Siz problemi problemə qatırsınız. Ay, Xoşabaz xanım, mənim problemim birdimi, ikidimi, üçdimi, dörddimi, beşdimi, o qədər problemim var, mən neynirəm həylə problemləri? Ay, vay, vay, ay xanım, siz gəlindən çıxdınız, girdiniz sırğaya, sırğadan çıxdınız, siz nəyi qoyub nəydən danışırsınız? Buyur, ay mülkədar, buyur. Xoşabaz xanım, mənim arvadım qoymur, mən telefon işlədim. Neyniyim, sənə telefon alın, verim. Neyniyim, denən, eləyim. Mən söz tapmıram, hörmətli izləyicilərim. Siz görürsünüz, mən artıq konuşamıyorum. Konuşamıyorum. Nə aramıyorsunuz üstürə? Konuşamıyorum. Nə miyorum deyir, tam çalmadın. Bunalıyorum, əziz izləyicilərimiz. Nə bulanıyorum, nə bulanıyorum? Elə, bu anda mənə xəbər verdilər ki, ha? Studiyamıza bir nəfər insan gəlib. Bəli. Kimdir o insan? Buyurun, qarşılayın, Salmanın itinin dişlədiyi həmin o insan Bəli. Buradadır. Gəlsin studiyaya. Gəlsin. O, gəlib. Buyurun. Ha, yerə. Buyurun. Ay. Ay. Ha, oğlu bak. İnir, inir, bak neçə aydır bana bu xəstəliyə durçar olub, inir. Qardaş, indi... ha, o bir dəqiqə elə bilir ki, qulağın dibdə gənə var. Elə sən şüllə ki, o əyğın belə qaldırmır. Ay. Aboylarımız nə gündə? Bu nə yaraşıqdır? Ha, nədir, ha, bu mən qorxuram. Bu yaraşıqdır. Yaxşı. Bu nə yaraşıqdır? Bədənə, çiyinə. Ay, ay, ay. Çox da şey eləməyin, nə? Buyurun, əyləşin. Otur, otur, oğlum, otur. Ay, oğlum, əyləş, niyə ayaq üstə dayanmışsan? Yox, belə yaxşı deyək, xoca basan. Əyləşəm belə. Niyə əyləşə bilmir? Belə ayıb olmasın, elə yerindən çıxdı ki, əyləşəm belə, belə yaxşıdır. Yalan deyir, yalan deyir. Ha, haradan çıxdı bə? Ha, haradan çıxdı? Mərkəzdən. Ha, şara tur bə. Harada, mərkəz harada. Nə varım, girim oradan konum atım sənə. Ha, bunlar nə qaralı. Oğlum, oğlum, ata qurban, yaxşı, yaxşı. Atan balası, atan balası. Yaxşı, yaxşı. Yaxşı da, olmadı. Xoşabaz xanım, uşaq indi utanır deməyə, mən hadisə yerində həmən anda şəkilləri çəkmişəm. Buyurun, həmən itişləyən yeri xayiş eləm, yaxından tanış edeyim sizə, buyurun. Ay, çəkil o tərəfə, eləmə, eləmə. Ay, Qaraxan, mənim nəyimə lazım onun harasından dişləyib, mən sənə inanıram. İnanırsınız mənə? Siz gedin, onlara inandırın, buyurun. Mən hörmətli ekspertimizə deyirəm, buyurun, görün haradan dişləyib, buna baxın. Mən həylə arxa, həylə dişdə, həylə it görməmişəm. Qardaş, bir də buna bax. Görsən, görsən uşağını hala qoyub. Biraz şişirdilmə var. O şişirdilmə anad bizdə nəsillicədir. Oğlum, dedim, həll eləyəcək hamısı, xala hamısı nəsillicədir. Buyurun. Buyurun, buyurun, siz əyləşmək istəmirsiniz. Oturabilsə oturar da, hə?
Buyurun. Xoşabaz xanım, inandırım sizi ki, onun itinə məndən çox yaxşılıq eləyən olmayıb. Dur. Hansı toya getmişəm, sümüyün ən yaxşısını getirib ona itinə demişəm. Onu balacaqdan mən böyütmüşəm. Buyur. Ama o məsəl var, deyir, kime yaxşılıq eləyərsən, gəlib səni qapar, bax onun itinə axırda gəldi, məni qapdı. Ha. Bu yalandır, şaraqdır. Sən zəlil olasan, nə vaxt olub bu hadisə? Bax. Yaxşı, oğlum. Gəlmə. Yaxşı da, yaxşı da. Gəlmə. Yaxşı, yaxşı oğlum. Hürmət. Xoşabaz xanım, heç olmasa yarsına baxın da, bütün baxın. Ay adam, ay insan, dəli eləmə məni. Keç o tərəfə. Biz bunun yarsına baxın da, görün dərdim nədir də. Ah, keçin oturun, Qaraxan bəy. Aybəniz xanım, tərbiyəsiz. Siz qərar verdiniz mi? Hansı probleminizdən danışacaqsınız? Buyurun, danışın. Birdimi, ikidimi, üçdimi, dörddimi, beşdimi, hansından danışım, Xoşavaz xanım? Mənim oğlum o qızı qaşırdan günü mənim bacım bizdə idi. İndi bacım gəlib deyir ki, mənim də qızım boşanır. Deyirəm, sənin qızın niyə boşanır? Deyir, oğlum çay içəndə şaqala daşıb bunu yiyə dizdirməyib. Gəlini qoydum qabağına ki, ağlını başına yığ, ged yığış otur evində. Dedim, mən həylə dədə, həylə nənə, həylə nəvə tanımıram, ev eşimə yığışmayacam. Ev də öz adına dör, Xoşavaz xanım, İlqarın adınadır. İlqar da gedib cadugər bu palçı falan çağırıb, evi altını üstünə gətiriblər. Evin altından nələr çıxmayıb, Xoşavaz xanım. İynələr, iynəli şəkillər, qara saflar, qıfıllar. Helə bax, evin altında həylə cadular olduğuna görə o evin kişisi də evə eşiyə yığışmır. Çıxıb gedib Rusiyyətə deyir, mənə həylə dədə, həylə nəvə, həylə ev lazımdır. Arada şaqalatdan, kalbasadan, səskadan göndərir. Arvat da deyir ki, kişi sən özün qayıt gəl, əgər sən gəlmirsənsə, mənə həylə kalbasa, həylə... Ay, Bəniz xanım, ay, Bəniz xanım, bir dayan, bir dur, ay insan, ay. Nəylərlə uğraşıyorum mən, hörmətli izləyicilərim. Artıq şaşırmış haldeyim. Çox şaşırmış haldeyim, Qaraxan bəy. Qaraxanı bir dəfə söydün, dinmədim. Ki də indi üzümə söksən, Evramoz. Olmadı belə. Ay, Bəniz xanım, ay, gözəl xanım. Siz problemləri bir-birinə qatırsınız. Bəli. Siz başladınız oğlunuzda, çıxdınız, getdiniz Rusiyyətə. Oradan gəldiniz Sırğaya, Sırğadan gəldiniz Caduya, Cadudan gəldiniz sosiska kalbasaya. Ay, mən... Yetər! Yetər ya, yetər! Bəli. Buyurun, siz, Mülkədər bəy, danışın. Bayaqdan həyat yoldaşım, arvadım deyirsiniz. O arvadın adı nədir belə? Mənim arvadım iki adı var. Necə yan iki adı var? İkini bağla qapını. Gəl evə. Yeri. Evə. Bunu yaxşı növbət aparmaq olar. Buna yaxşı çoban iti çıxar. İndi tezdir. Qışda buna ova aparacam. Buyurun, adı nədir dediniz? İki adı var. Bən. Necə yan iki adı var? Mən şokdayam. Bu nə danışır? Ay, mülkədar, sən necə yan iki adı var? Nədir adları? Buyur. Gün ortaya kimi lamiyədir. Gün ortadan sonra bilmirəm. Bəs axşam arvadını necə çağırırsan? Ay, qız. Bəs necə oldu ki, lamiyə xatırlayırsan, axşamı xatırlamırsan? Bir onun kompüteri yazanmədim. Ay, mülkədar, bir dəqiqə. O, beynimə bir dənə vur, soruş gör, arvad, bunun adı nədir? Bu nə ya? Aşam, bilmən, ona görə, aşam. Aşdı. Aşam mən. Yetər ya! Arvad bana yemək vermir. Vay. Yemək vermir. Vay. Çorpa qarı budun özü yer, qənədim mən yerim. Sən canım. Supun düzsün özü yer, suyun bana verir. Vay. Mənə yemək vermir. Aşın qarasını özü yer, düzsün bana verir. Ha. Arvadım. Ben. Ay, görürsünüz də. Mənə gün verir, işıq vermir. Qardaş, mən işıq idarəsində işləmirəm. İşıq üçün yığı başqa yerə. Mən deyil. Kimi? Arvadım. Həmən bilmirəm, itin problemini həll edeyim, sənə problemi həll edeyim. Aləm deyib, ye bir-birinə. Əziz izləyicilərimiz, görürsünüz də taleyləri. Necə insanlar var. Bəli. Necə həyatlar var. Mən bəzən dilim topuq vurur. Heç konuşamıyorum da. Acam mən. Açsız. Açsızsa çıxın çölə. Zəhmət olmasa buyur. Gəl, mülkədar, gəl, get. Orada demişəm sənə antrikot verəcəklər.
Mən yetdim. Xoşavaz xanım, mənə də ət verin də, nə olar? Ət. Yaxşı. Bir dəqiqə. Ay. Ay oğlum. Ay yaraşıq, gəl. Ay, ay, ay qəlbim. Mən ay. Mən açığı bir söz deyim. Bu ət yeyəndə öldü. O dişləmdən sonra başladı ət yeməyə. Dünən görəm toyuğu diri diri tutub başını soxub ağzına. Necə eləyək bunu? Xahiş edirəm. Necə eləyək? Bəli, sümük verin. Elbim var, sümük verin, burada başımı atım. Su verim. Siz için özünüzə gəlin. Ver. Buyurun. Buyurun. Ne yaxşı? Deyir bu? Heç nə, su içir də, dünən ləyəndən içirdi. İndi gələ bugün stəkanla başımı bağlamışıq. Aa! Aa! Gördünüz mü, hörmətli izləyicilərimiz? Suyu stakandan necə içdi? Bəli, bu bədbəxtidir. Mən sizə bir şey deyim, Qaraxan bəy. Bəli. Sizin oğlunuz quduzluq xəstəliyini tutub. Sulu bu şey. Bəli, quduzluğu var. Qaraxan, məndə elə şey yoxdur. Yox, yox. Var. Oğlun. Ha, mənə baxır bu. Paşot! Yox. Paşot! Qorxma, sən qorxma. Nə, nə? Ay, sol tərəfim. Ay, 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 sol tərəfim. Ay, sol tərəfim. Burda, amına bax, həyat. Bizonsuz futbola baxırsa? Ha, soyuqda bizon olar. Ha, bizon 4 fəslinin 4-ündə olar. Bəh, bəh, bu ləf daima. Göy bizon, gücməndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Ha, bizondan içdim, əhvalım düzəldi. Mərcim. Evet. Dünden beri senin gönderdiğin sonuçlara çalışıyorum, inan. Evet hocam. Erkek faktör, yani male faktör, infertilite, sonsuzluk gibi gözüküyor. Kadına dair aslında bir problem olmadığı için erkeğe yöneleceğiz daha çok. Bu bağlamda seni eşinle beraber tekrar davet etmek istiyorum kliniğimize. Ama hocam problem bende değil de benim arkadaşımda. Enver gene yaptın yapacaksın. Dünden beri var ya, şu an ben bunu Enver'e nasıl söyleyeceğim diye düşünüyordum. Tamam o zaman. Tamam, onu ben deneyim gelsin. Bekliyorum Enver sonuçlarla beraber arkadaşlarım. Bu yaz, kaynanamın ad günü bu günüymüş. He ayma, bu gündür. Aa, əqrəb bürcüymüş. Deyirəm da, neki dəqiqədən bir səni sancır. Narahat olma ayma, o əqrəbdirsə mən də ox atanam. Bir deyəndə 5 deyirəm. Oh, yaxşı eləyirsən. 5 deyəndə 15 də dilə qurban olur. Ayma, heç 15 demə ehtiyac yoxdur. 5 deyirəm, atıram bloka, qalır partiya, partiya. Partlasın elə onu, partlasın. Az indi gəlib deyəcək, ay qıda, mənə almışsan. Deyərdin ad günüdür, bir şey alıb gətirərdim də yalanmışdan əlimdə, əli boş gəlmişəm, indi ağzından qutaramayar. Ayma, o sənin ad gündə, sənə nəsə almışdı? Mənim ad günümdə hamı ovucuma pul basırdı, bu da gətirdi, yüzlüyü qoydu, əlliliyi götürdü. Yəni, o basa-basda ovucumda pul xırdaladı. Hə, fişo da, fişo da. Sən də ona görə ona heç nə alma. Heç ehtiyacı da yoxdur. Nə bilim, bilmirsən, xayc. Ayma, ayma, oğlu cəldi söhbəti dəyiş. Gəldi. Başımıza tac qoyar. Az açdın, az az aç, qaçdın qapını, az qapını açdın, az qapını açdın, az qapını açdın, az qapını açdın. Yaxşı, yaxşı. Aslı, mən işdən yarımca çıxmayacaq. O işdən qalmışsa qızım. Yaxşı, saçma. Mama evdədir, yaxşı, ayıbdır. Getsin sonra. Yaxşılıqdır ki, əlindən gələ. Xoş gəlmi sana, qaynana? Xoş günümə gələ, ay kürəkən. Nə tərsən, nə qarsan? Ha, qaynana, nə tərsən deyəndə mən yaxşıyam. Sən də yaxşı olmağa hər gün dua eləyən adamam mən. Hər gün dua eləmə. Hə, sağ olasan, sağ olasan. Heç ağlım kəsmirsən, mənə dua eləyəsən. Niyə gəlib getmirsiniz, e? Niyə gəlib getmirsiniz? Bir deyirəm, bir gün bir yaxşı peraşki pişirim, qızımı götür, gəl. Yox, ha. Ay, sən nə vaxt çağırdın ki, biz gəlmədik? Sən nə vaxt pişirdin ki, peraşki, biz gəlmədik? Mənə bax, bura gəl. Bura gəl. Anı onda fikir versən, peraşkidən qırağa çıxmır, ha? Mən sizi tanıyandan anca peraşki, peraşki. Yazıq qanətəm, kraxmalı oxşur, ha? Bak. Ha, bunu bir ət elin, də arada ət elin, ət. Yaxşı, gələrik, gələrik, niyə gəlmirik? Gəlin, niyə gəlmirik? Gəlin, evdən çıxın bir ara. Öz aramızdır, deyirəm özünkülər görəndə ceyrana dönürsən. Buna bax, salatlara bax, türbəcür, salat. Aman bizimkilər gələndə,
Əlin bax işə qalxmır ha. Qardaşım gəlir şokoladla çay, mənim anam gəlir 200 manatlıq şüşə konfet verirsən. Yaz arvad deyir ki, sizdə səhər-səhər konfet yedim. İki gün ay oğlu onu fırladım ağzımda. Ceylana dönmüşsən, dönmüşsən Ceylana. Cərar, yadından çıxır. Nə yadından çıxır? Bugün sənin anavın ad günüdür. Mənim yadım. mən məni başqa oğullarla səhv salmayın. Cərar anasından nəfəs alan oğullu. Mən səni yoxlayırdım, dedim görüm bu gəlinin xəbəri var qaynananın ad gündən, yoxsa başı anasına qaçışıb. Heç olmasa gələndə cüldən zaddan alardın da, nəsə, ayıbdır. Gələndə nə deyim, mənim anamdır. Anam, anam. Məni 9 ay qarnında daşıyıb anam. Günlədə ona 101 dənə roza yığmışam. 9 ay daşıyıb, dədəmin pul olmayıb, 2 ayda dədəmə görə sıxıb saxlayıb. Helə anıya gülünəldir. O anıya can qurbandı, can. Hafiz, sən baş qoydanın bir buket gül sən canı. Yadımdan çıxıb, mamın bir alt gündür. Gəlib üzümə tüpürəcək, ha sən məcəm. Tüpürcək gəlməmiş gül gəlsin, ha. Hə, oldu. Bu, qaynana, sənsin elə darıxıra, mənə bax. Nə pişirmişsən, ha gəlin. Qaynanamın alt gündür, ha, bir deyə görün, nə pişirmişsən. Bit fasoluna bax, yenə də soruşur ki, nə pişirmiş əni? Nə pişirəcəm? Gördüklərin, bir də ki, sürpriz hazırlamışam. Sürpriz? Bax, bu maskalardır. Bunları taxırıq. Mama, sən hansı yaraşar bu? Bu yaraşar. Çakı deyə, çakı. Bunları deməli taxırıq. Aha. Anan gələndə reski çıxıb deyir ki, sürpriz! Mənə bax. Arvad da əylənir, çox əylənəcək. Mənə bax, arvad. Sənin maskaba nə ehtiyacın var ki? Sən elə anam görəndə makyajı sil, o arvad qorxacaq da. Yaxşı da, bütün gün mətbəxtdə qazın yanında qalanda bu cündə olaram da. Gəl. Deyəsən gəldi, deyəsən gəl, tez. Ha, nə bilim ya. Taxın. Heç də görmürə. O arvad. Bir dəqiqə. Bir dəqiqə. Get, aç qapını gəl. Bir dəqiqə. Mənə bax. Mənə bax. Cizdənim, gəldi. Mənə bax, qaynana, sən taxmamsan maskanı. Görmürsən, taxmışam. Hə, bir qırğın dəyişiliyi olmadı, ona görə qaldı. Heç, taxırıq da bunu, hə? Tax, cizdən. Cizdən. Bu gəlin məni görüb hara qaçdı. Yəqin məni gördü qaynana yanda, qanı qaraldı. Ona görə çıxdı aradan. Gəlin də, nə demək olar, Sürpriz! Nə yaxşı, mənə sürpriz eləmişsiniz. Nə gəsən, nə gəsən. Daha demirsiniz, yaxşı başladım. Qorxursan deyirəm, az. Qorxdular qaydana. Sən nə oldu bu arvada? Çox maraqlıdır. Sonra qoy fikirəşə bir tapaq. Ha, nə oldu? Arvada qorxusun da, ana. Ay, ana. Döşəcəm mən. Ana. Ana, bax, şu qaldır. Baş deyirəm, ey sənə. Ana, bax, şu qaldır. Ayla, hara geçsən? Sənə qurban, hara geçsən? Hara geçsən? Bu pensiyan qalxan vaxtı hara çıxdın aradan? Ay, ana. Ana. Ay, qaynana. Heç tortuvun şamlarını yandırmağa usmet eləmədik. Qalx tortuvun şamlarını yandıraq, üflə, sonra git. Sotri geçsin, ha? Yox. Ay, bu da. Az qorxmayı qalan döyürəm, gedəcəm qalxayağa. Ana, bəs mənə dedin ki, ay oğul, məndən narahat olmayı. Mən sənin qaynanamın halvasını yeməşəm, heç ara gedəsi döyürəm. Boy, elə deyib, eləmi? Görsən az, görsən qaynananın nə arzuları var imiş ürəyində qal. Ha, deyən daha qaynana, söz-söhbətin vaxtıdır, ana. Ay qaynana, hara gedirsən? Yenə dur, qayıt ki, qudava. Ay, sənin qızının pişirdiyi yeməklər bundan artıq olmayacaq ki. De, sözünü soxsa hara ged, ay mama. Ana, nakam gedən anam. Ana, dur o tortu kəs də, tortun qaldı. Bəsə, bunu tortu qaşıqlayıb kimin ağzına qoyacam? Mən o tortun kremindən kimin burnuna sürtəcəm, ana. Dur, bax, gəlin gör nələri pişirib. Dur onu iynələ. Baxam, sən üçündür.
Onun pişirdiyi tikanı qoy ağzına, ağzı fırla fırla təzən çıxar qoy boşqabın böynəcə bu ət pişməyib. Ana, dur. Ay quda qalx, hey qalx. Sonra mənim yediyim içdiyimi də burnumdan gətir, zəhər elə. Mən də küsüm gedim, qalx. Artist eləmə. Ay ana, heç olmasa kartın kodunu deyə bu ayı çağırdım. Ana, sən pensiya təzə qalmışdı. Mənə dedin maşın götürək. Ay ana. Ana. Belə aradan çıxmaq olmaz axı ana. Happy birthday, mama. Happy birthday, mama. Happy birthday. Happy birthday. Happy birthday, mama. Abacı. Sən o mahnını ingiliscə səhv oxuyursan, e? O mamanı maz elə bir yerdə oxuya. Happy birthday, maza. Happy birthday, maza. Happy birthday to... Cəllova Mətiş İbrahim qızı. Happy birthday. Yüzəkdən çoğuluq, maza. Ay qardaş, mənim anam yerə niyə tirt apızanıb? Az məndən soruşmaya partlayıram. Onu gəlinindən soruş, gəlinindən. Ay qardaş, mənim anam bu ad günüsü günündə bax o başda oturan adam idi. Bunu niyə yerə sərv uzadıbsız? Məni niyə incidirsən bu suallarla? Toyunda boğazına seh bağladığım gəlinindən soruş. Az dillənin də, dillənin. Niyə susmasın? Niyə susmasın? Az mənim anam yerdə niyə uzanır? Buna patqada kim verir? Kim verir və kim verir az? Gedim yoxsa vara baxın. Vara baxsın mı? Ayma, baldız. Biz ona sürpriz elədik, o da qorxdu, ürəyi getdi. Hə. Mənim anam sürprizlərlə dolu adam idi. Mənim anam sürprizdən getməz. Ətraflı danış. Ayma, dilləndə. Dayan görüm, az Pərvanə. Bax, anama bu maskalarla sürpriz elədik. Elə bir balaca qorxdu. Yox, düzdür, birinci yaxşı qarşıladı ya. Güldü, sevindi, bir xeylaq güldü, danışdıq. Sonra birdən nə olduysa belə tırtaf getdi. Sən bir dənə mənə de görüm, sənin anavın maskaya qarşı yan belə xəstəliyi falan yoxdur. Ha, qardaş, bu dillən də, dillən, bu nə danışır? Az mənim anamı xalç əvəz udazadıbsız yerə. İndi deyirsən, yan xəstəlikləri var idi. Hə, qardaş. Can ana. Ana, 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 can ana, can, can. Ay, baldım. Can, can, can ana. Hörmət eylə qan ana. Can, can, can ana. Hörmət eylə qan ana. Can. Meyxana deyirsən. Meyxana yeridir. Ağam oxşuyuram. Hədə oxşuyursan, həməlli oxşadı. Gəlin. Gəlin, bundan sonra sevin. Arzu eləyirdim qaynanalı evdə yaşamaq istəmirəm deyirdin. Arzuna çatdı. Çıxdın genişliyə. Çıxdın anamın axırına. Ay, yox, ey, yox. Biz ona prosto hədiyə elədik də. Ay, baldız. Bözdü parti. İndi xaricdə də belə eləyirlər. Sən harada yaşayırsan, ay gəlin, hə? New Jersey-də yaşayırsan, Washington-da yaşayırsan, harada yaşayırsan? Hövsanda. Hövsanda belə sürpriz olur. Ata, yaxşı da, keşmi yana görməz. Nə qaralamsan az mənim qızımı savaqdandan. Əccəb olur sənə, öl yerə gir. Nə açırdın bu boyda süfrəni? Nə əziyyət çəkirdin, maskaza dalırdın? Xalxın gəlinləri kimi bir dənə qaynanavın ən iyi bəzər şəklini tapardın. Qoyardın WhatsApp statusuna, altından da quru-quru yazardın təbriklər, üç dənə ənən. Pardı, getdi. Dillən də, nə qardaş, dillən. Dilləni? Dillən. Ha, nədir? Nədir? Bəlkə başım düz demir. Nəyi? Bəlkə düz demir. Bəlkə mənim başımı təhləmişsiniz burada. Bəlkə.
erkek tehlikemisiz burada. Ha, bəs siz o maskanı takıp, maskanı takıp, benim anamı korkuzup, hele tirtap eliyle nefkeşirdiniz. Sizin maskaya ne ihtiyacınız var? Ne ihtiyacınız var? Biz sizi tanıyanla maskalanmışız, ey maskalanmışız. Maskalanmışız, ey! Ay Zeray, ömür boyu mənim tərəfimi saxlamadın da. Mən sən anava görə səhərdən dizimi yerə qoymamışam. Bilsən nə qədər əziyyət çəkmişəm. Bağarmışsan, ey. Bilsən nə qədər əziyyət çəkmişəm. Düşmüşəm aşağı, girmişəm təndirə. Təndir çörək sifariş vermişəm. Yaşa. Getmişəm mağazaya. Deyə bilər vinaigret salatı yoxdur. Oradan stolitini götürüb getmişəm başqa marketə. Hı. Oradan vinaigreti almışam. Gəlmişəm yenə təndirə. Demişəm mənə bir yana təndirdə balıq verin. Balığı da götürmüşəm. Hı. Tortu da almışam. Gəlmişəm evə. Cör qaynağıma görə mən nə qədər əziyyət çəkmişəm. Amma sən bugün mənə burada deyirsən ki, belə. Aha. Sən pişirməkdən yorulmamısan, heç dəzməkdən yorulmuşsan, dəzməkdən. Az, keç bu yana görüm. Ha vaxt qədrimi biliblər ki, indi də bilsinlər, hə? Lazım idi sənə bu hoqqa. Bir evdə ki, sənin qədrimi bilmirlər, sən o evdə gəlin olmamalısan. Düş qabağıma get, deyəmimizə. Dedirik biz. Dayan. Dayan. Dayan, dayan, dayan. Qoy anamı özünə gətirin. Qoy gətirək. İkinizi də tutduracam. İkinizi də tutduracam. Get, tutdur. Mənə bax, bacım. Sənə qurbanım, ikimizə dedin. Qaynanamı tutdur, arvada dəymir. 150 min pul xərcləmişəm. Hələ doyunca, doyunca da arvadınızı görmək. Can ayanacaq. Can. Serial başladı. Serial. Serialımız başladı. Gözlerimiz yaşladı. Serialımız başladı. Gözlerimiz yaşladı. Ha, ciğer akşamındasın. Bu ne de kafiye kafiye üstüne bu. Sen narahat, merhaba. Narahat olma. Narahat. Ben bilirim ki, böyle ülkeye giden adama şok versen şok ayılır. Mən anamın şokunu bilirəm. Bilirsən, eləmi? Onu bir dənə yoxlayayım, ayrılma. Həb dənə yoxla gör. Ana, ana, qoy, ana, gəlin evi keçirdi adına. Özlə gəlir, özlə. Anam qayıtdı. Ana, bu bir sən nədir, qayıtdı? Qayıtdı. Qayıtdı. Anacır, anacır, ana. Ana sen, ana hara geçsin. Evi keçirtti ne de adına? Sana kurban. Hanı kendine? Ha, tak, karınma, karınma cilersin. Pensiye indi kalkıp hara geçsin. Hep sen maçtan acıyla. Mene bak baş eşitsen. Birden ben olmadım. Anamın böyle yüreğe gitti eşitsen. Ona naşatır verme. Elə gəlindən bir kəmədən ayılacaq. Gəlindən də yağlıdır. Ana, sənin xalına qurban. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Şassi mağazalar şəbəkəsi Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Əzizim, görsən hara gətirmişəm. Quicksin məişət avadanlığı mağazasına. Burada hər şey var. Ütülər, ət çəkən maşınlar, toz soran, mikser, mikrodalğalı soba. Yəni sən ələ getirmək üçün bütün cihazları Quicksdən seçəcəksən. Ev hələ hazırdır, sən eləmək istəyirsən. Quicksin isidici sobaları var da. Birini alacaq, hər şey həll oldu. Bu arada 29-u toyumuzdur. Kostyumunu geyin, gəl. Ha, nə? Nə? 29-u ay qız, kostyum hazır. Bu çikodur. Bəli. Onları götürüm. Onlar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyil, bu bütün dükanlarda var. Var. Doğrudan. Dostlar, tıklayın, tıklayın ekranı. Qaynanaya bak, qaynana şir atır. Qaynana şir atır. Sağ ol, qaynana. Nə olub, acancırı, nə olub? Hədə şirin biri də gəldi, nə olacaq? Hə? Suda gəlmir, filtrdə xarab olub. Bala, qarnının ağrısı, Slavyanka. Gədəbəyin bulaqlarından yığılan mineral təbii su. Hı? Çox alardın da, bəs sabah nə içəcək? Sabah sən görəcək, gəlib çatdıracaqlar. Çatdırılma da bəli. Var. Aa, nə gözəl. Onda sən belə elə, bu sulardan bir ikisini apar, get mətbəxtə çayını doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı.
Mənə bax, deyirəm, bu gətirdiyim mal keyfiyyətlidir. Bizim bu malın keyfiyyətinə söhbət yoxdur. Aha. Mən Relmar qrupun əməkdaşıyam. Şəhərdə gördüyünüz nə qədər yaxşı bina var ha. Onların qapıların, pəncərlərin hamısını biz quraşdırırıq. Bir qram səs eləmir. Aha. Cam balkon. Giotin. Hebeşebe. Bunlar deyəsən ciddi şirkətdir. Nəsə buna fırladamayacağam. Yenə öbürlər gəlirdi, deyirdim ki, bəyənmirəm. Çıxırlar, gedirdilər, mal da qalırdı məndə. Nə deməli, pəncərəni neyim? Heç nə. Quraşdır. Görüm nə fikirləşirəm. Baş üstə. Təşəkkür edirəm. Bir komedi xananda sonuna çatdı dostlar və sonda istəyirəm bu möhtəşəm komandanı sizin alqışlarınızla bura dəvət eləyəm. Nicat Rəhimov. Kim var orada? Mələk Kazımova. Biz Şərli İlkin. Zəlilə Qurbanova. Mənsur Şərif. Gülzər xanım Əşrəfova. Ənvər Abbasov. Fəyələ xanım Quliyeva. Bu şey qalmazdır. Təşəkkür edirik. Sonda dostlar bizim təşəkkürlərimiz var. Bizi səhnə boyu geyimlərlə təmin eləyən Arzumun butikinə bir alqışlar. Elmola bir alqışlar. Və təbii ki, bu günlərin bizə şip-şirin tort göndərən Bonda'da bir xüsus alqışlar. Bir alqış da sizlərə də dostlar. Gələn həftə yenə eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.